merhabalar. Akademik Zəhra Əliyeva adına liseyin şagirdiyəm. Bu il 10-cu sinifi bitirmişəm və eyni zamanda EFL layihəsinin təsisçiyəm və komandada qardaşımla birlikdə qatılmışam. Adım Sərxandır. Ada Universiteti Kompüter Elmləri məzunuyam və bu layihədə product designer olaraq çalışmışam. Hərəkəti zamanı yaranan küləkdən elektrik enerjisi alaraq onun qət edə biləcəyi yolun məsafəsini uzatmalıdır. Biz bu layihə ilə bir çox yarışlara qatılmışıq və bu il Sabahın Ayınları müsabiqəsində mühəndisi ilə məsələcilik üçüncü yeri layiq görmüşük. Bu müsabiqədə layihəmiz beynəlxalq şirkət RICO tərəfindən bəyənilir və texniki innovasiyalar sertifikatı ilə tərtib olmuşuq. Keçirilən innovasiyalar festival çərçivəsində pitching müsabiqəsində qalib gəlmişik. Eyni zamanda Climate Launchpad Azərbaycan milli finalında qalib gəlmişik və Arsoya'nın ən sevimli startup-ı seçilmişik. Avtomobildən pəncərədən çıxardırdım və həmin effekti mən hər də qaçarkən və küləyə qarşı tutarkən almırdım və daha sonra məktəbdə fizika fənni keçməyə başladıqdan sonra mən bir çox mənbələrdən aerodinamika və spoiler haqqında da bir çox şeylər öyrəndim və bu ideya ağlıma gəldi. Bizdə ilk öncə proyektin özündə ilk seçiyorlar hazır olandan sonra artıq kompüterdə ilk 3D modelin qurduq və AutoCAD-da ilk testlərimizi apardıq. Daha sonra isə atamla bir yerdə ilk prototipi qurmağa başladıq. Atam əslində mühəndisdir. Onun 7 il təcrübəsi var. 90-cı illərdə avtomobilin riski təmiri ilk dəfə olaraq Azərbaycana o gətirmişdi. Maşın təmiri ilə bağlı bir cihaz idi. Onu təkmilləşdirib işlədi. Və artıq birinci prototipdə ümumi formanı, ikinci prototipdə isə artıq işlək şəkildə olan işləyən bir cihaz qurdu və hal-hazırda da onu təkmilləşdirmə üzərində işləyir. Klaslardan birisi Social Innovation-lardan idi və o mənə bura qatılmağa təklif etmişdi. Biz bura qatılmamışdan əvvəl layihəmizdə sırf mühəndisi istiqamətində işləyirdik, amma bu bura qatıldıqdan sonra biz artıq layihəmizin biznes modelini qurmağa başladıq. Və bundan əlavə bizim öz məhsulumuzu necə təqdim eləməyə, prezentasiya verməyə də barədə bir çox məsləhətlər qazandıq. Hal-hazırda da layihə üzərində işləyirik, onu daha da təkmilləşdirib inkişaf elətdiririk. Həmçinin biz öz məhsulumuzun bir modellərini çıxardırıq. Startaplara məsləhətim ola bilər ki, onlar xüsusilə öz vaxtlarını düzgün bölüşdürməlidirlər və həmişə mümkün qədər daha çox mənbədən istifadə eləməlidirlər və xırda detallara xüsusilə fikir verməlidirlər.